Sevilla rayonunda yaşayıram. Azərbaycan Xalq Cəmiyyəti Partiyasının üzvüyəm. Biz ötən səfər, keçən səfər Mehman Hüseynova dəstək kampaniyası keçirmişdik. Həmin kampaniyadan sonra Mehman Hüseynovu da azad elədilər. Mən və mənim digər yoldaşlarım biz həbs olunduq. Sələn rayon polisinə aparıldıq. Şəhər polislər tərəfindən şərlənərək həbs olunduq. Və axırıncı dəfə verilişlərin birində çıxışım narazılığımı bildirmişdim. Sələn rayon polisindən, icra strukturundan, səhiyyəsindən narazılığı bildirdiyimə görə yenə də məni yol polisinin işçiləri tərəfindən polisə dəvət olundum. Orada da şərlənərək 25 sutka həbs olundum. 25 sutka həbs olunanda mənə artıq orada qeyri-etik formada, yəni işgəncələr, əl qol atmaq, döymək, qolumu əyağımı qandalla bağlamaq, bunun hamısının səbəbkarı Cəbrail Vəliyevdir. Sərhəd rayon polis şöbəsinin rəisi və Əli Həsənovun qaynı. Bu adam Sərhədin həm icra hakimiyyətidir, həm polis rəisidir, həm prokurordur, həm məhkəməsidir. Bu adam rayonda at oynadır. Bunun qarşısını kəsən yoxdur. Mən də buradan Ramil Üsulov, sizə ünvanlayıram fikrimi, sözümü. Sizə demək istəyirəm ki, Ramil Üsulov və tələb eləyirəm, xahiş eləyirəm, tələb eləyirəm. Cəbrail Vəliyevin əməllərinə hüquqi qiymət verirsiniz. O insanları rayonda şərləyərək, işgəncələrə məruz qoyur. Özü eşitdiyimə görə, özü dediyinə görə Rusiya şəhərində vaxtı ilə Sovet MDB vaxtı Rusiya şəhərində türmədə işləyib, nazo işləyib. Orada işgəncə metodun, Rusiyada türmələrdə olan işgəncə metodun günləri rayonda, Səryan rayonunda insanlara tətbiq edir. Bunun əməlləri çox ağırdır. Gətirib rayona bir polis, yol polisinin rəisindən 100 min alıb gətirib qoyub rayona, o da insanların başına oynatır, gündə nə qədər maşınlar tutur, incidir, deyəndə belə deyilirsən, deyir ki, mən 100 min pul verib gəlmişəm, mən bu 100 minimi çıxarmalıyam ya yox. Bu belə-belə əməllərlə, Cəbrail Vəliyev belə oyunlarla məşğuldur. Mən də şərriyələ həbs elətdirdi, 25 sutka həbsin vaxtı, mən orada acıdıq aksiyası keçirdim. Ambusmandan Cəlilabad bürosuna, Ambusmandan gəldilər, mənə yoxladılar, işgəncəmlə bağlı olaraq şahit yazdım, məşğul yazı verdim, araşdırılır, elə xəbərim oldu. Araşdırılır, elə xəbərim oldu ona görə. Mən buradan birbaşa yenə də yuxarı dairələrə səslənirəm, deyirəm. Cəbrail Vəliyevin əməllərinə hüquqi qiymət vermək lazımdır. O insanları rayonda şərləyir və narkotika havadarlıq edərək narkotikdən səryanda baş alıb gedir. Bunun üçün də sizdən artıq dərəcə xahiş edirəm və tələb edirəm. Bu işlərə son qoymaq lazımdır. Səryan rayon icra hakimiyyəti Sevindi Hətəmov çox pis insan deyil, vətəndaşları qəbul edir, dinləyir, amma heç nə eləyə bilməsə də yenə də gəl vətəndaşları qəbul edə bilir, amma heç bir funksiyası yoxdur. Rayonun icra hakimiyyəti bu günləri Cəbrail Vəliyev özüdür. Bunun axırı hara gedəcək, necə olacaq bilinmir. Hətta mən elə qəldi ki, 17 yaşlı evladımı polisə dəvət edirlər, uşaqı, az yaşlı uşaqı. Polisə dəvət edirlər, orada atasına qarşı yəni artıq ifadələr işlədirlər. Bu, hansı konvensiyaya uyğundur, hansı haqlara uyğundur, mən bilmirəm. Bunun axırı hara gedib çıxacaq, bilmirəm. Ona görə də yenə də deyirəm, hörmətli yüksək dairədə oturan insanlardan tələbimi eləyirəm ki, buna hüquq qiymət verilsin. Bunun axırı hara gedəcək, bilinmir.